Bəzi müəssisə və qurumlardan normal iş rejimi ilə yanaşı gecələr də iş olur. Təcili yardım, polis, market və digər yerlərdəki növbəli iş rejimini misal göstərmək olar. Baku WS xəbər verir ki, Əmək Məcəlləsinə görə 22:00-dan 06:00-a qədər müddət gecə vaxtı sayılır. Qazilər Komitinin qərarına əsasən həm gecə çalışdığına, həm də çox növbəli rejiminə görə işçiyə əlavə pul ödənilməlidir. Əmək Qanunvericiliyi üzrə ekspert Nüsrət Xəlilov ATV-yə bildirib ki, gecə vaxtı yerinə yetirilən işə görə saatlıq tarif maaşının 20%-i, çox növbəli işin axşam növbəsində hər saatına görə 20%, gecə növbəsinə görə 40% miqdarında əlavə ödəniş edilməsi nəzərdə tutulub. Dövlət Əmək Müfəttişliyi xidmətindən isə açıqlanıb ki, əmək hüquqları pozulan işçilər quruma 142 çağrı mərkəzinə, istənilən dost mərkəzinə müraciət edə bilər.